İnkişafda olan dövrdə dronların tətbiq sahələri günü-gündən artmaqdadır. Təhsil prosesində dronların tətbiq olunmasına 7-ci sinifdən etibarən başlanmışdır. Şagirdlər dronların uçuş texnologiyasını, kodlaşdırılmasını və idarə olunmasını həvəslə öyrənirlər. Bu biliklərlə şagirdlər müasir peşələrə yönəlib, dron texnologiyası ilə gələcəyə mühəndisi olacaq. Dronlar ilə dərmanlama işi aparmamışdan qabaq, öncə biz ərazini tanımalıyıq. Bunun üçün biz multispektral dronlardan istifadə edərək ərazimizi analiz edirik. Bu analiz vasitəsilə biz ərazidəki bitkilərin yetişmə dərəcəsini təyin edirik və burada bizim dərmanımızın hansı əraziyə daha çox, hansı əraziyə daha az və yaxud da digər hansı əraziyə dərman lazım deyil və yaxud da həmin əraziyə hər hansı bir mənfi təsirlər olub, orada bitkilərin yanma prosesləri, ümumiyyətlə bütün mənfi halları qeyd edirik. Həmin koordinatları biz xüsusi proqramda analiz elədikdən sonra dərman səpmə dronlarımıza göndəririk. Avtomatik olaraq dərman səpmə dronlarımız hansı məntəqəyə nə qədər dərman lazım olduğunu təyin edir və həmin məntəqədəki dərmanı oraya püskürdür. Beləliklə, biz dərmanlamada qənaətə gətirib çıxardırıq. Çünki lazım miqdarda hansı ərazidə dərman lazımsa, həmin miqdarda dərman vermiş olur. Artı dərman da getmədiyindən bitkidə yanma prosesləri və digər xəstəliklərin əksinə artmasının da qarşısını alır. Bitki örtüyünün vegetasiya indeksi bitkinin sağlamlığını və canlılığını qiymətləndirmək üçün istifadə olunan rəqəmsal göstəricidir. O, adətən peykilər və ya xüsusi sensorlarla təchiz olunmuş multispektral kameralı dronlar tərəfindən əldə edilir. Ən çox istifadə olunan vegetasiya indeksi yaxın infraqırmızı və görünən işığı əks etdirilməsi arasında fərqi ölçən normallaşdırılmış fərq bitki örtüsü indeksidir. Bu, beynəlxalq terminologiyada NDVI olaraq qeyd olunur. Yüksək NDVI dəyəri daha sağlam və daha sıx bitki örtüyünü göstərir. Aşağı qiymətlər isə inkişafdan qalan və seyrək bitki örtüyünün göstəricisidir. Dronla dərmanlama, gübrələmə və digər kənd təsərrüfatı məhsullarını əkinlərə tətbiq etmək üçün pilotsuz uçuş aparatlarından və dronların istifadəsinə aiddir. Onlar həmçinin avtonom şəkildə fəaliyyət göstərə və ya GPS tərəfindən idarə oluna bilər ki, bu da kimyəvi maddələrin istifadəsini minimuma indirmək və ətraf mühitə təsirləri azaltmağa imkan verir. Bitki örtü indeksi və dronla dərman səpmə üsulu dəqiq kənd təsərrüfatına çoxsaylı faydalar gətirir. Bitki örtü indekslərindən istifadə etməklə fermerlər məhsulun sağlamlığını nəzarət edə və qida çatışmamazlığını, xəstəliklər və zərərvericilərə qarşı kimyəvi potensialları aşkar edə bilərlər. Vegetasiya indeksi analizindən əldə edilən məlumatlar ilə sahələri dəqiq şəkildə hədəfləmək üçün dron kirləmə əməliyyatları ilə birləşdirilir. Beləliklə, aşağı NDVI dəyəri sahənin müəyyən bir hissəsinin inkişaf səviyyəsinin aşağı olduğunu göstərirsə, dron həmin spesifik sahəyə süni intellektdən istifadə edərək məqsədəyönlü şəkildə müalicə tətbiq edir. Bu inteqrasiya olunmuş yanaşma fermerlərə öz fəaliyyətlərini saha daxilində müxtəlif sahələrin xüsusi ehtiyaclarına uyğunlaşdıraraq sahəyə məxsus idarə etmə strategiyalarını həyata keçirməyə imkan verir. Daxil edilən məlumatlara əsasən, problemlərin operativ həll etməklə fermerlər məhsul itkilərinin qarşısını ala və məhsuldarlığı maksimum dərəcədə artıra bilərlər. Bundan əlavə, dronların istifadəsi fermerlərin fiziki gərginliyini azaldır, insanların potensial zərərli kimyəvi maddələrə məruz qalmasının minimuma endirərək təhlükəsizliyi artırır. Hal-hazırda tətbiq olunan bu proseslər kənd təsərrüfatının inkişafına, ərzaq istehsalatının artmasına, ətraf mühitin təsirinin azaldılmasına və kənd təsərrüfatı təcrübələrinin ümumi inkişafına kömək edəcəkdir. Hal-hazırda istifadə olunan bu proseslər kənd təsərrüfatında ərzaq istehsalının artmasına və kənd təsərrüfatı təcrübələrinin ümumi inkişafına kömək edəcəkdir. O noxtasında 2 hektar ərazinin dərmanlanmasını aparırıq. Əvvəllər dərmanlama traktorla və digər avadanlarla aparılırdı, lakin indi dronlarla aparılır. Üstünlüyü ona ibarətdir ki, əvvəllər traktorla dərmanlama aparanda gördüyünüz kimi traktorun təkərlərinin qabartı iri olmasından əkin sahələrində müəyyən qədər məhsuldarlığın aşağı salınmasına gətirib çıxarırdı və iş prosesini xeyli yubadırdı.
Lakin bu dronların dövrümüzə qatılması və dronlarla dərmanlama işi aparılması ərazidə heç bir ərazinin bitkilərini və digər məhsulların zərər vermədən havadan daha yaxşı dərmanlama işini aparılmasına gətirib çıxarmışdır. Hal-hazırda istifadə etdiyimiz dronlar 30 litri dərman daşıma qabiliyyətinə malikdir. Kənd təsərrüfatında məhsuldarlığı artırmaq üçün vacib olan ərazinin reliefinin xəritələnməsi, bitki örtüyünün multispektorial analizi və dronla dərmanlanma xidmətlərini bütün əkin sahələrinə etməyə hazır edir.